Salam, kanalımın dəyərli izləyiciləri. Bugün Masasır qəsəbəsində Duz gölünün yanında gözəl bir 4 otaqlı həyət evimiz satışa çıxıb. Həyət evimiz 2 mərtəbə, qoşa daş, mərtəbə arası monolit beton. Geniş bir həyət yanı sahəsi var. Bir sotda tikilib, 120 kvadrat. Və keçim evimizin içərisinə sizi tanış edeyim. Və bura gördüyünüz birinci mərtəbədir. Burada geniş bir zalımız var. Pəncərəsi çox iridir. Tabanı hündürdür. Otaq çox işıqlıdır. Və burası mətbəx tam təmir olunub. Qazı, suyu, işığı, hər bir şey daimidir. Mətbəxə və otaqlara kombi sistemi çəkilib. Sanuzel. Və burası da pilləkən altında qladovka yığılıb. Gördüyünüz kimi beləsinə. Və keçirəm ikinci mərtəbə ilə sizi tanış edeyim. İkinci mərtəbədə 3 otaq və bir sanuzel yerləşir. Bu ikinci bir otaq. Otaqlarımız tavanı çox hündürdür, işıqlıdır və bunun da pəncərəsi çox iridir. Və bu da balaca bir sanuzel ikinci mərtəbədə. Və bu da evimizin balaca bir balkonu var. Gördüyünüz geniş həyəcan sahəsi var və bu da Duz gölünə baxış. Evimiz Duz gölünə baxış. Duz gölünə çox yaxın məsafədə yerləşir. Qiyməti 65.000 manata. Tam mülkiyyət, qoşa daş, super təmir. Xahiş edirəm kanalıma abunə olub bəyən düyməsini vurmağı unutmayın. Sağ olun.